Salam Azərbaycan. Hər zaman gəzirik. Bax, bu Rusiya Federasiyasının maşallah olsun ki, ərazisi böyükdür. Bizim bu balaca şəhərə, Malavişir şəhərinə xoş gəlibsiniz. Təşəkkür edirik. Birinci dəfədir çəkiliş gəlib. Siz gələsiz. Çoxlu salam deyirik. Murmanskda yaşamışam. Mən burada 30 il yaşayıram. Ay maşallah. Bəli, çox mehribanıq. Allah hamını sırfasın, bol eləsin. Salam Azərbaycan. Salam Azərbaycan. Mən vətənini sevməyən, yerini sevməz.